Haleluya. Haleluya ya Rabbim. Haleluya ya Rabbim. Bütün alqışa, bütün izzətə sən layiqsən ya Rəbb, ya Rəbb. Nə yaxşı ki sən bizim həyatımızda varsan. Nə yaxşı ki biz sənin ailənin bir üzvüyük. Nə yaxşı ki biz sənin evladlarınıq. Bu dünyanın deyil ya Rəbbim. Nə yaxşı ki Ata Tanrı, sən bizi bu dünyadan aldın. Sən bizi bu yalançı bəşərdən aldın ya Rəbbim. Və öz əbədi gözəlliyinə, əbədi məhəbbətinə, əbədi həqiqətində ya Rəbbim. Bizi orada əkdin, bizi orada becərdin ya Rəbb, ya İsa Məsih. Bunun üçün sənə minnətdaram Ata Tanrı. Ya Rəbbim, mən artıq bu dünyanın yalanından ya Rəbbim, mən azadam. Bu dünyanın çilkabından azadam. Bu dünyanın günahından, ölümündən azadam ya Rəbbim. Ya Rəbbim, sənin sahəndə, sənin çarmıxın sahəndə, sənin müqəddəs qanın sayəsində ya Rəbb. Ya Rəbbim, mən bu dünyadan deyiləm. Mən sənin ruhundanam. Mən sənin ya Rəbbim qalibiyyətindən əmələ gələn ya Rəbbim bir evladam, yeni məxluqam ya Rəbbim. Köhnə nə var idisə, hər şey qaldı köhnədə ya Rəbb. Artıq hər şey yenidir. Səndə əbədi ya Rəbbim, mükəmməl ya Rəbbim, salih. Səndəyik ya Rəbbim. Bundan böyük ya Rəbbim, bundan böyük hədiyyə insan üçün ola bilərmi Ata Tanrı? Ya Rəbbim, gözəl bir söz dedi məruzəçi. Artıq bizim içimizdə əbədi həyata malik olan Rəbb yaşayır, İsa Məsih yaşayır. Bizim içimizdə təsəvvür eləyin, bu balaca, cığız bir bədənin, bəlkə dar bir düşüncənin içində əbədiyyətə sahib olan birisi yaşayır. Dünyanı, bəşəri yaradan birisi yaşayır. Ya Rəbbim, ya Rəbbim, sən buna bizi layiq gördün. Bunun üçün sənə minnətdaram Ata Tanrı, ya Rəbbim. Bunun üçün sənə minnətdaram Ata Tanrı, ya Rəbbim. Sən bizim içimizdə yaşayırsan. Sən bizi yaşadırsan, sənsən həyat mənbəyi, sənsən gözəllik mənbəyi, sənsən məhəbbət mənbəyi, sənsən sağlamlıq mənbəyi, ya Rəbbi. Hər şey səndədir, hər şey səndəndir, ya Rəbbi. Biz səndən qidalanırıq, sənin ruhundan qidalanırıq, sənin mərhəmətindən, ya Rəbbim, sənin məhəbbətindən qidalanırıq, ya Rəbbim. Haleluya ya Rəbbim, haleluya ya Rəbbim. 2000'lərlə ilk keçsə belə ya Rəbb, sənin evladların, sənin ya Rəbbim kəlamınla dirilirlər, dirçəlirlər ya Rəbbim, ölülərdən dirilərək ya Rəbbim, işıq saçırlar, nur saçırlar, bu dünyanın duzu olurlar ya Rəbbim. Çünki bizim sütunumuz sənsən, bizim dayağımız sənsən, biz sənə güvənirik. Ya Rəbbim, ya Rəbbim. Bu dünyada nələr baş verir, nələr. İnsanlar nə qədər dəyişir, şuurlar nə qədər dəyişir, nə qədər azğınlaşır, nə qədər ya Rəbbim, insanların təfəkkürləri, dünya görüşləri o qədər azğınlaşıb, o qədər pozğunlaşıb ya Rəbbim. Ya Rəbbim, bu dünyaya baxdıqca insan günü-gündən şükranlar axıdır sənə ya Rəbbim. Günü-gündən ya Rəbbim əllərini qaldırıb sənə izzət verir. Şükür ya Rəbbim. Bu bataqlıqdan, bu çilkabdan ya Rəbbim, gündən batan dünyadan sən bizi azad elədin Ata Tanrı. Sən bizə işığını göstərdin. Sən bizə öz o böyük ürəyini göstərdin. Hər zaman öz ya Rəbbim əllərində tumar çəkən o məhəbbətini göstərdin ya Rəbbim. Minnətdaram sənə Ata Tanrı.
Ata Tanrı, sənə minnətdaram bunun üçün. Hallelujah ya Rabbim. Hallelujah ya Rabbim. Ya Rabbim. Adı ucalardan uca olan, səsi hər şeydən seçilən, öz məhəbbəti ilə, öz zənginliyi ilə, öz həzzin səsi ilə, ya Rəbbim, ya Rəbbim, sənə minnətdaram, Ata Tanrım, sənə minnətdaram, Ata Tanrım, ya Rəbbim, qoy hər bir diz sənin huzurunda çöksün, sənin həqiqətin huzurunda çöksün, ya Rəbbim, qoy sənin həqiqətin bu dünyanı, bu bəşəri azad eləsin, ya Rəbbim. İnsanlar bir çox vaxtı iblisi, ya Rəbbim, günahkar görürlər, amma insanların nəfsi, ya Rəbbim, onları elə səhv yollara gətirir. İnsanların nəfsi elə bir pis addımlara gətirib çıxarır, ya Rəbbim. Ətrafımda olan hər kəsi, səni tanımayan hər kəsi bağışla, ya Rəbbim. Onlar neynədiklərini, necə yaşadıqlarını, nə dediklərini, ya Rəbbim, necə hərəkət elədiklərini, necə düşündüklərini bilmirlər, Ata Tanrım. Bağışla onları, ya Rəbb, ya İsa Məsih. Bağışla onları, ya Rəbbim. Ya Rəbbim, bağışla onları. İnsanlara baxdıqca, ya Rəbbim, səni tanımadıqca, ya Rəbb, ya İsa Məsih, onlar çamurdan çamura, palçıqdan palçığa, çabalaya, ya Rəbbim, ömürlərini sürürlər. Ata Tanrı, onlar yaddan çıxardıblar ki, onlar hardan gəliblər və onların axırları nədir? Ya Rəbbim, o kör gözlərini aç, o kar qulaqlarını aç, o daş ürəklərini parçala, ya Rəbbim onları. Qoy onlar həqiqət nə olduğunu anlasınlar. Qoy onlar, ya Rəbbim, sənin kəlamını, qoy onların ürəkləri münbit bir torpaq olsun ki, o kəlam, ya Rəbbim, bir toxum olaraq onların ürəyində cücərsin, böyüsün, bəhrə gətirsin. Ya Rəbb, ya İsa Məsih, səndən istəyib, səndən dilirəm, ya Rəbbim. Sən hər bir vədi bizim üçün verdin. Sən hər bir gözəlliyi bizim həyatımızda bərqərar elədin, ya Rəbbim. Sən çarmıqda hər şeyi tamamlayaraq bizə hazır bir, ya Rəbbim, öz əllərinlə gətirib bizə verdin. Yalnız imanla biz hər şey əldə eləyə bilərik. Sənə hər zaman şükranlar eləməklə, səbirlə, ya Rəbbim. Hər zaman sənə izzət verməklə, ya Rəbbim. Sənə hər şey üçün minnətdaram, ya Rəbbim. Hər şey üçün sənə minnətdaram, ya Rəbbim. Süfrələrimiz heç vaxtı boş olmadığı üçün minnətdaram. Ciblərimiz heç vaxtı boş olmadığı üçün minnətdaram, ya Rəbbim. Əynimizdə paltarlar olduğu üçün sənə minnətdaram. Ətrafımızda olan insanlar, ya Rəbbim, onların üzərinə sənin xeyir duaların töküldüyü üçün sənə minnətdaram, ya Rəbbim. Bizim üzərimizə tökdüyün o xeyir dualar, ya Rəbbim, onlara da pay düşdüyü üçün sənə minnətdaram, ya Rəbbim. Sənin ürəyin o qədər böyük, o qədər genişdir ki, ya Rəbbim. Sən o ürəyə hər kəsi o ürəyə otuzdura bilirsən, ya Rəbbim. Bunun üçün sənə minnətdaram, Ata Tanrı. Halleluya, ya Rəbbim. Halleluya, Ata Tanrı. Amin, amin, amin.